Salam, Bakı Olimpiya stadionundan sizi salamlayırıq və bugün COP29-un əsas gündəlik mövzularından biri məhz sağlıqla bağlıdır və məhz bu mövzunun işıqlandırılması üçün biz hazırda Ümumdünya Səhiyyə Təşkilatının pavilyonundayıq və mənim müsahibim Oliver Schmoll olacaq və məhz Oliver Schmoll da regional üzrə baş direktor olaraq hazırda vəzifəsi keçir və mən sadəcə soruşmaq istərdim ki, sizdən iqlim və səhiyyə, bunlar bir-biri ilə necə əlaqəlidir və ümumiyyətlə iqlim dəyişmələri zamanı hansı xəstəliklər yarana bilər və ya yaranıb və bunun bizim məlumatımız yoxdur və siz bizi maarifləndirəsiniz bununla bağlı. First of all, thank you so much for accepting our request. So, my question is regarding how and which illnesses the climate change can manage and being like the fundamental side of this. Health is one of the key arguments for climate action. This is why we are here at COP29, because we want to mobilize climate action, and health, protecting the health of the people, is a driving argument for this. Imagine climate change is causing extreme heat all over Europe and people are suffering. The old, the young, pregnant women, outside door workers. Climate change is driving the spread of infectious disease in the region, and we need to really tackle this. Climate change is also causing non-communicable diseases like mental health impacts. Many young people across the region are very concerned about the changing climate and develop eco-anxiety because of climate change, and that is also having deep impacts on their mental health. Ümumilikdə belə baxsaq, mən istərdim ki, qısaca olaraq tərcümə edim sizə ki, ümumilikdə baxsaq, bəli, məhz iqlim dəyişikliyi nəticəsində müxtəlif xəstəliklər yaranır və bu müxtəlif xəstəliklər nəticəsində də çox sayda insanlar xəstəliklərə yoluxurlar və bunun da nəticəsində yer kürəsində pandemiyalar, müxtəlif dərəcəli xəstəliklər yaranır və bu da bizim üçün, insanlar üçün olduqca mənfi təsirləri ilə ötüşür və bunun həlli istiqamətində də məhz COP29 zamanında bu günün təsis edilməsi əslində məhz Azərbaycan tərəfinin bu mövzulara nə dərəcədə diqqətli yanaşdığını bir daha sübut edir. So, which countries are affected more of the climate change and at the same time that simulated by the health, and which illnesses especially climate change have made? There is not a country which is more or less affected. All countries around the globe are suffering climate change. In different configurations though, people in, let's say, in the northern part of Europe and the central part of Europe are suffering of extreme heat. Summers become unbearable and there are really big problems with that. In other parts of the region, we see climate change, for example, driving lack of water because precipitation levels are going low and lack of water is causing significant problems on health. In other parts of the region, again, we see devastating floods due to heavy precipitation coming, a lot of water coming in short periods of time. We have just seen a couple of weeks ago the massive floods in Spain, in the Valencia region, with many, many people dying, with many, many people losing their livelihoods. So you see, there is not a single country or a single region that is more or less affected, but it's all over Europe and all over the globe where countries and people, foremost people, suffering the changing climate. Əslində, dünyanın elə bir ölkəsi yoxdur ki, biz deyək ki, ora iqlim dəyişikliyindən daha çox təsirlənir və ya az təsirlənir. Sadəcə olaraq, mən misal olaraq sizə deyə bilərəm ki, elə suyun özünü götürək. Su vasitəsilə xəstəliklərin yaranması ən geniş miqyasda qeydə alınan məhz amillərdən biridir və məhz biz ötən ilki və ya eləcə də bu ilki statistik göstəricilərə nəzər salsaq və ya baş verənləri izləsək, görə bilərik ki, elə bir çox ölkələrdə sel basmaları oldu, su basmaları oldu və bu da təbii ki, suyun çirklənməsi və məhz çirklənmiş su vasitəsilə insanların qəbulu və bu qəbuldan sonra isə xəstəliklərin yaranması amili olaraq mən göstərə bilərəm. Yəni ki, biz əslində planetimizi qorumalıyıq ki, suyumuz zəhərlənməsin və suyumuz zəhərlənməsin deyə də biz sağlıqlı şəkildə həyat sürək və xatırladım ki, mənim müsahibim Oliver Schmoll idi və o Dünya Səhiyyə Təşkilatının məhz regional direktoru olaraq hazırda fəaliyyət göstərir və biz onunla məhz COP29-un bugün sağlıq günü ilə əlaqədar olaraq
qısa intervyumuzu izlədiniz. Hələlik isə mənim sizə Bakı Olimpiya stadionundan çatdıracaqlarım bunlardan ibarətdir, lakin irəliyən saatlarda yenidən görüşmək ümidi ilə.